Novruz bayramı artıq Azərbaycanın bütün suveren ərazilərində qeyd olunur. Bu fikri Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün X sosial şəbəkədəki hesabında yazıb. Bu il Azərbaycanda Novruz bayramı əvvəlkilərdən fərqlidir. Azərbaycanın işğaldan azad edilmiş bütün suveren ərazilərində və boz zonalarda Novruz bayramı tonqallarla qeyd olunur. Necə deyərlər, oyun bitdi. Novruz bayramını təbrik edərkən biz artıq gələn ili Şuşada, Xankəndidə demirik. Şuşada, Xankəndidə işğaldan azad edilmiş digər torpaqlardan Novruz ruhu iləyik. Birləşmiş Millətlər Təşkilatının 2024-cü il tarixli 3761 nömrəli yenilənmiş xəritəsi uyğun coğrafi adlarla yeni reallıqların ən yaxşı təsviridir.